древнейшей истории судоходства на территории Азербайджана. Азербайджан ərazisində gəmiçiliyin qədim tarixi barəsində Qobustandakı unikal qaya üstü rəsmlər kifayət qədər dolğun məlumat verir. Bu petroqliflərin təxminən 5000 il yaşı var. İbtidai insanlar özünə məxsus tərzdə ən erkən gəmiləri qayalar üzərində həkk etmişlər. Lakin Qobustanın qaya üstü rəsmlərindəki qədim gəmilərin təsvirlərinin 1000 illər sonra Norveçdə meydana çıxmış təsvirlərlə oxşarlığı əşkar edilmişdir. Bu oxşarlıq görkəmli alim və tədqiqatçı səyyah Tur Heyerdalın Abşeron yarımadasının sakinlərinin vikinglərin əcdadları ola bilmələri barədə heç də əsassız olmayan bir fərziyə irəli sürməsinə səbəb olmuşdur. Beləliklə, qapalı olsa da, çayların kifayət qədər şaxələnmiş şəbəkəsi ilə əlaqədar olan Xəzər dənizi ən qədim sivilizasiyaların ünsiyyət mərkəzinə çevrilirdi və bu ünsiyyət gəmiçilik yolu ilə həyata keçirilirdi. Qobustan sahillərini bu gün də səciyyələndirən sıx qamış cəngəllikləri, qədim üzən vasitələr olan hörülmüş qamış qayıqlar üçün xammal mənbəyi olub. Qayıqların bu metodla orijinal hazırlanma texnologiyası UNESCO-nun Ümumdünya Mədəni İrsinin bir hissəsi olan Qobustan Milli Tarixi Bədii Qoruğunun tədqiqatçıları tərəfindən modelləşdirilib. Xəzərdə mövcud olmuş qədim dənizçilik ənənələrini hələ eramızdan əvvəl 5-ci əsrdə yaşamış Herodot kifayət qədər geniş təsvir edib. Tarixin atası Xəzər dənizi haqqında belə yazırdı. Xəzər dənizi tamamilə fərqli və özünə məxsus bir dənizdir. Bu dənizin bir sahilindən digərinə avarlı qayıqla 15 günə, ən geniş yerdə eninə isə 8 günə üzürlər. Qərb sahilləri boyu hündür Qafqaz sıra dağları yerləşir. Herodotdan bugünümüzə çatan məlumatların heyran edici dəqiqliyi hələ qədim dövrlərdə formalaşmış dəniz ticarət marşrutları ilə bağlıdır ki, burada da xüsusi rolu Xəzərdə öz coğrafi mövqeyinə görə ən əlverişli sayılan Bakı limanı oynayırdı. Ərəb səyyahı və coğrafiyaşünası Əl-Müqəddəsi 985-ci ildə Bakı haqqında qeyd edirdi. Bakı, Bab-əl-Əbvabdan başlayaraq Kür çayının mənsəbinə qədər Xəzərin qərb sahilini əhatə edən Arran vilayətinin yeganə limanıdır. Beləliklə, ən konservativ və təvazökar hesablamalara görə belə, Bakıda dənizçilik və ticarət ənənələri ən azı 2,5 min illik tarixə malikdir. Allahu Ekber. Udobnaya istesvennaya gavan v kupe s mnogovekovnymi. Çox əsrli gəmiçilik ənənələri və əlverişli coğrafi mövqeyi Bakı limanını bir çox dövlətlər üçün yağlı tikəyə çevirmişdi. Belə ki, 1723-cü ildə 1. Pyotr'ın məşhur Fars yürüşü zamanı Bakı limanının ələ keçirilməsinə xüsusi diqqət ayrılmışdı. Bakı hakiminin şəhəri təslim etməməsi, qalanın dənizdən güclü artilleriya atəşinə tutulmasına gətirib çıxarır. Mərmilərdən biri içəri şəhərin ən qədim Məhəmməd məscidinin minarəsinə tuş gəlir. Nəticədə 1079-cu ildə inşa edilmiş minarənin yuxarı hissəsi ağır zədələnir. Təxminən 2 əsr sonra bərpa olunan bu minarə hazırda Sınıq Qala minarəsi kimi tanınır. 1. Pyotr'un ölümündən sonra Rusiya 1735-ci ildə Bakını İrana qaytarır. İkinci dəfə Bakı limanı 2. Yekaterinanın dövründə onun hakimiyyətinin son ilində, yəni 1796-cı ildə ələ keçirilir. Lakin Yekaterinadan sonra hakimiyyətə gələn İmperator 1. Pavel Bakını yenidən İrana qaytarır. Yalnız 1806-cı ildə Bakı xanlığının Rusiya imperiyasının tərkibinə tamamilə daxil olmasından sonra Bakı limanının tarixində yeni bir səhifə açılır. Bakı isə Xəzər dənizində mühüm ticari və hərbi mərkəzə çevrilir. İvayənim farpostum Rusiya imperiyası v Kaspiyskom more. 21 may 1858-ci il tarixli imperator fərmanına əsasən 1849-cu ildə təsis edilmiş Merkuri gəmiçiliyi ilə nizamnaməsi 1858-ci ilin aprelin 15-də təsdiq edilmiş Qafqaz Xəzər Dəniz Gəmiçilik və Ticarət Cəmiyyətinin birləşdirilməsi həyata keçirildi. Bununla da Rusiyada ən iri gəmiçilik cəmiyyətlərindən biri Qafqaz və Merkuri Dənizçilik Cəmiyyətinin əsası qoyulur və buradan da Xəzər Dəniz Gəmiçiliyinin tarixi başlayır. 4,5 milyon rubl məbləğində ilkin kapitalı olan cəmiyyət dərhal fəaliyyətə başlayır, əsas fəaliyyətini Bakıda təşkil edir. 1866-cı ildə Bakı Mexaniki Zavodun əsası qoyulur. 1876-cı ildə Bakı Elling Zavodu inşa edilir.
1885-ci ilə bir sıra mexaniki emalatxanalar fəaliyyət göstərir. 1887-ci ildə isə Bakı Tərsanəsi adlı cəmiyyət təsis edilir. İnqilaba qədər ki, Bakıda 1860-cı ildə inşa edilmiş Qafqaz və Merkuri adlı ən böyük paraxod körpüsü Bakının sahilini demək olar ki, iki bərabər hissəyə bölürdü. Onlardan biri gəzinti üçün möhtəşəm bulvarı olan Aleksandrovski sahilyanı hissəsi idi, o biri isə liman sənaye təyinatlı Petrovski sahilyanı hissəsi idi. Maraqlı hallardan biri də budur ki, 1891-ci ildə Qafqaz və Merkuri körpüsündə 20-ci əsrin görkəmli opera ifaçısı Fyodor İvanoviç Şaləpin yük vuran fəhlə işləmişdir. Şaləpin. Min 1872-ci ildə Bakıda başlayan neft bumu şəhərin liman həyatına da təsir göstərir. Burada ilk 10 il ərzində neft istehsalının həcmi 60 dəfə artır və artıq 1901-ci ilə dünyada qara qızılın hasilatının nə az, nə çox 51%-ni təşkil edir. Belə vəziyyətdə Bakıda hasil olunan neftin böyük hissəsi dənizlə Rusiyanın daxili bazarlarına daşınırdı ki, bu da öz növbəsində Bakı limanının xeyli genişlənməsinə səbəb olur. Rusiya ilə İran arasında ticarət əlaqələrinin həyata keçirilməsində ənənəvi olaraq aparıcı rol oynayan Bakı limanı dünya miqyasında tanınan maye yüklərin nəqletmə mərkəzinə və tezliklə ümumi yük dövriyyəsinə görə Rusiya imperiyasının ən iri liman şəhərinə çevrilir. Belə ki, 20-ci əsrin ilk 10 illiyinin ayrı-ayrı dövrlərində Bakı limanının illik yük dövriyyəsi Sankt-Peterburq limanının analoji göstəricilərindən 1,5 dəfə, Odessa və Riga limanlarının göstəricilərindən isə 2 dəfədən çox olmuşdu. Tarixçəsi xüsusi maraq doğuran maye yüklər daşıyan gəmilər də dünyada ilk dəfə olaraq məhz burada sınaqdan keçirilir. Əvvəllər neft həm Bakıdan, həm də digər yerlərdən çəlləklərdə daşınırdı. Məhz bu səbəbdən də barel bugünə qədər neftin əsas ölçü vahidi kimi qəbul edilir. Lakin Xəzərdə baş verən fırtınaları nəzərə alaraq, neftin dənizlə daşınması təhlükəli, yüksək xərcli və ümumiyyətlə səmərəsiz idi. Belə olan halda, Nobel qardaşları maye yanacağın daşınmasında istifadə olunan bu ənənəvi üsulu digər üsullarla əvəzləmək qərarına gəlirlər. По их заказу был изготовлен танкер Зороастер 1878 году. Это был первый танкер и на Каспии в мире. İlk maye daşıyan gəminin layihəsi Ludwig Emanuelovich Nobel tərəfindən hazırlanır. Gəmi İsveçin Motala tərsanəsində inşa edilir və bir il keçmədən Bakıya gətirilir. Это был танкер такого типа, что внутри его находилась цистерна, и вот таким образом перевозился. А потом уже появились корпусные танкеры, то есть сам корпус корабля являлся хранилищем для нефти. Olduqca kiçik parametrlərinə, yəni uzunluğu 56 metr, 400 ton su basımı və 242 ton yük götürmə qabiliyyətinə baxmayaraq, Zərdüşt tankeri neft naqili tarixində inqilabi hadisə olmuşdur. Söz gedən sahədə birinciliyini sanki nümayiş etdirmək istəyən Nobel qardaşları inşa etdirdikləri tankerlərə Məhəmməd, Maysey, Budda adlarını vermişdilər. Верфи Мотала, Бергзунд и Швеции доставка кораблей осуществлялась таким образом. Балтийское море, они через Ладожское озеро был такой Мариинский канал, хотя он был ограничен размерами, поэтому корабли под него подстраивались. По Мариинскому каналу Волгу, реку Волгу и уже Волга, Астрахань, Каспий. Вот такой был путь. Nobel qardaşlarının gəmiçilik sahəsinə gətirdikləri yeniliklərlə yanaşı, maye yük donanmasının qürurverici gəmisi 1903-cü ildə Sormova tərsanələrində inşa edilmiş qürurlu və cəlbedici Vandal adını daşıyan dizel tankeri olur. Vandal это первый в мире дизельный двигатель впервые был установлен на танкер Вандал, построенный сормовичами. После Вандала Скиф и Сармат, следующие два танкера, стояли качественно выше.
19-cu əsrin sonlarında, 20-ci əsrin əvvəllərində Bakıda dənizçi sülalələri, xüsusilə də Hüseynov və Dadaşovlar sülalələri formalaşmağa başlayır. Əgər Dadaşovlar sülaləsi ənənəvi olaraq dənizdə Rus-Fars ticarətinin pionerləri hesab olunurdularsa, Hüseynovlar əsasən Nobel qardaşlarının təşkil etdiyi maye yük donanmasının izi ilə gedərək Rusiya imperiyasının nəhəng neft müəssisəsi üçün gəmlərin inşa edildiyi İsveç tərsənələrindən aktiv şəkildə istifadə edirdilər. Hüseynov отличает то, что у них было больше танкеров, видимо, они сделали упор вот на перевозку нефти. Eyni zamanda Bakıda gəmi təmiri sürətlə inkişaf etməyə başlayır. Əl-Abbas Dadaşova məxsus quru dok bu sahədə qabaqcıl müəssisə hesab olunurdu. Əl-Abbas bəy gəmi təmirində, gəmiçiliyin inkişafında onun çox böyük rolu olub. Əsasən bunlar bütün bu texniki avadanlıqları İsveçdən gətiriblər. Əl-Abbas ağa İsveç kralı tərəfindən birinci dərəcəli Vaza Oceni ilə tərtib olunub. Bakı Gəmi Sahibkarlığı Cəmiyyətinin uzun illər sədri işləmişdir. Xəzərdə gəmiçiliyin inkişafı yeni nəsil mütəxəssis navigatorların hazırlanmasını tələb edirdi. 1881-ci ilin noyabr ayında Bakıda Xəzər Dəniz Donanması üçün gəmi sürücülərinin hazırlıq sinifləri təşkil edilir. 1902-ci ildə Bakı dənizçilik sinifləri yeniyetmələr üçün tədris müəssisəsinə çevrilərək Bakı Uzaq Səfərlər Məktəbi adlandırılır. 1896-cı ildə mühəndis Adrian Maslovun təşəbbüsü ilə Bakıda özəl gəmi mexanikası kursları açılır. 1905-ci ildə isə özəl kursların əsasında 2 və 3-cü dərəcəli gəmi mexanikları hazırlayan Dövlət Tədris Müəssisəsi Gəmi Mexanikləri Məktəbi təsis edilir. Azərbaycanın ilk diplomlu navigatorları məhz bu tədris müəssisəsində hazırlanır. Onların əksəriyyəti böyük təcrübəyə malik olsalar da, dənizçilik diplomu onların sahib olduğu geniş peşəkarlıq vərdişlərinin sanki sənədli təsdiqi olmalı idi. Kapitan Hacı Vahab Quliyevin olduqca maraqlı tarixçəsi buna əyani bir sübutdur. Heç bir təhsilə malik olmayan, amma Xəzərdə zəngin navigasiya təcrübəsi olan Kapitan Hacı Vahab 1909-cu ildə özünün kiçik Nobel yedək gəmisi ilə saya oturmuş Araks hərbi gəmisini saydan çıxarmağa müvəffəq olur. Buna görə o, kapitan diplomuna layiq görülür. İlk diplomlu Azərbaycanlı navigatorlardan biri də Abdulmanaf Ələkbərovdur. Bu insan barədə xatirələr vaxtı ilə Bakıda hörmət və nüfuz sahibi olmuş Şkiperin davamçılarının yaddaşında yaşayır. Он прошёл всё от каботажного плавания к дальнему плаванию. И это была хорошая система, видимо. Он считался одним из, так сказать, капитанов-наставников. Qəzaya uğrayan Aleksandr yelkənli gəmisindəki dənizçilərə yardım göstərdiyinə və batan balıqçıları xilas etdiyinə görə, sularda xilas etmə üzrə Rusiya İmperator Cəmiyyətinin tərifnaməsinə layiq görülməsi, Abdulmanaf Ələkbərovun mötəbər xidmət dəftərçəsinə malik olmasından xəbər verir. ...1917-ci il fevral inqilabı, ondan sonra Petroqradda baş vermiş oktyabr çevrilişi və Bakıda hakimiyyətə Stepan Şaumyanın başçılığı ilə Bolşevik hökumətinin gəlməsi həm şəhərin özünə, həm də Xəzərdə ən nəhəng Bakı gəmiçiliyinə böyük fəlakətlər gətirir. Bolşeviklər ilk dekretləri ilə ticarət donanmasını milliləşdirir. Sonra isə 1918-ci ilin martında Şaumyan daşnaqlarının iştirakı ilə şəhərdə açıq etnik qırğınlar törədilir. Ticarət donanmasının milliləşdirilməsinin ləğv edilməsi və gəmilərin əvvəlki sahiblərinə qaytarılması haqqında Azərbaycan hökuməti tərəfindən müvafiq qərar qəbul edilməsinə baxmayaraq, Xəzərdə ticarət gəmiçiliyi Rusiyada gedən vətəndaş müharibəsinin nəticəsində demək olar ki, tənəzzülə uğramışdı. Gəmilər əsasən cənub istiqamətində hərəkət edir və 1919-cu ilin avqustuna qədər Britaniya ordusu tərəfindən nəzarət olunurdu. 1920-ci ilin aprelində 11-ci Qızıl Ordunun Bakıya daxil olması Xəzər gəmiçiliyinin tam milliləşdirilməsi ilə nəticələnir. Milliləşdirmə barədə dekreti Xalq Komissarları Sovetinin katibi Nəriman Nərmanov imzalayır. Görkəmli ictimai və siyasi xadim Nəriman Nərmanov Xəzər dəniz gəmiçiliyinin prinsipial baxımından yeni əsaslarla yüksəlməsində böyük rol oynayır. Belə ki, 1923-cü ildə yeni iqtisadi siyasət dövründə onun təşəbbüsü ilə
İki nəhəng dövlət şirkəti tərəfindən Xəzər Dəniz Gəmişliyi və Aznev tərəfindən indiki Azərbaycan Hava Yollarına bənzər Zakavia səhmdar cəmiyyəti təsis edilir. Qoyulan investisiyalar özünü doğruldur. Belə ki, Xəzərdəki qəribə neft ləkələrini, yəni işlənməsi həm Aznevtin, həm də Kasp Tanker gəmiciliyinin inkişafına güclü təkan verəcək neft daşlarını görənlərdən biri də məhz Zakavianın pilotları olurlar. Lakin bu əlamətdar hadisə yalnız 2-ci Dünya Müharibəsindən sonra baş verəcəkdir. Hələ isə 1920-ci illərdə Nərmanov Rusiyanın gəmi inşaatçıları ilə ənənəvi əlaqələri bərpa etməyə və Xəzər gəmiciliyinin xüsusilə onun tanker donanmasının tarixində yeni səhifə açmağa nail olur. 1927-ci ildən ötən yüzilliyin 30-cu illərinin ortalarına dək Krasnaya-Sormova zavodundan Bakı üçün nəzərdə tutulmuş 11 iri tonajlı tanker çıxır. Sürupa, VKPB, Lenin, Ağamalıoğlu və s. Bu tankerlər öz zamanəsi üçün çox güclü gəmiləri idi. Onlardan hər birinin yükdaşma qabiliyyəti 9000 ton yarım təşkil edirdi. Xəzər Dəniz Gəmiçiliyi üçün hazırlanmış gəmilərin toplam yükdaşma qabiliyyəti isə həmin dövrdə Xəzər Dəniz Donanmasının bütün maye daşıyan gəmilərinin yükdaşıma qabiliyyətinin tən yarısı qədər idi. Bununla belə, keçən əsrin 20-ci illərinin sonuna qədər tankerlər bir qədər köhnəlmiş, amma dənizçilər arasında çox populyar olan pərsimləmə texnologiyası ilə hazırlanırdı. Суда сварные делались в основном для Баку, потому что это были танкера. Вот самая большая серия танкеров проекта 676Т. 24 штуки. Xəzər donanmasının texniki cəhətdən yenilənməsi, yeni nəsil ixtisaslı kadrların hazırlanmasını tələb edirdi. Bu kadrları hazırlamaq üçün Bakı Uzaq Səfərlər Məktəbinin və Gəmi Mexanikləri Məktəbinin bazasında Bakı Dənizçilik Texnikumu yaradılır. Texnikuma istedadlı navigator pedaqoq, sonradansa görkəmli alim Qasım Kazımoğlu Gül rəhbərliyi edir. O, dənizçilik işinin əsaslarına təcrübəli və nüfuzlu kapitan Abdulmanaf Ələkbərovun rəhbərliyi altında yiyələnmişdi. On был юнгой на корабле моего деда. Qasım Gülün keçdiyi zəngin praktiki navigasiya məktəbi ona ilk azərbaycanlılar sırasında Leninqrad Dəniz Nəqliyyatı Mühəndisləri İnstituna xüsusi seçim əsasında qəbul olmağa imkan yaradır. 1933-cü ildə dəniz gəmilərinin idarə olunması fakültəsini müvəffəqiyyətlə bitirən 24 yaşlı Qasım Gül Bakı Dənizçilik Texnikumuna rəhbərliyi edir. Onun pedaqoji və inzibati rəhbərliyi ilə çoxlu sayda milli dənizçi kadrların hazırlanması təmin edilir. Məhz bu cür şəxsiyyətlərin mövcudluğu Xəzər gəmiciliyinə tarixində ən böyük sınağı, böyük vətən müharibəsini layiqincə keçməyə imkan verir. İkinci Dünya Müharibəsini çox vaxt mühərriklərin müharibəsi adlandırırlar. Mühərriklər müharibəsində qələbə isə məhz Bakı neftinin hesabına qazanılmışdı. 1942-ci ildə Şimali Qafqazın faşist Almaniyası tərəfindən işğal edilməsi yanacağın dəmir yolu ilə cəbhəyə daşınması mümkünlüyünü istisna edirdi. Yanacaq daşınmasının yeganə üsulu Bakı-Həştərxan dəniz marşrutu, ordunun təchiz etməyə qadir yeganə struktursa Xəzər gəmiciliyi olmuşdur. Üzən vasitələrin, xüsusilə də tankerlərin kəskin çatışmazlığı fonunda iri həcmdə neft hasılatının təşkil edilməsi zərurəti orijinal və dünyanın yanacaq daşıma tarixində görünməmiş bir üsulun tətbiqini labüd edir. Sistern və çən karvanları dənizə atılaraq dərə gəmiləri ilə yedəklənirdi. Qırmızı ordu nəyin bahasına olursa olsun yanacaqla təmin olunmalıydı. Bakıya geri dönən gəmilər Qafqazın müdafiəsi üçün lazım olan qoşun və silah-sursat daşıyırdı. Beləliklə, Bakı limanı və onun donanması
İkinci Dünya Müharibəsinin ən həlledici döyüşlərindən biri, Qafqaz uğrunda döyüşlərdə Sovet qoşunlarını təchiz edən ən mühüm mərkəzə çevrilir. Almaniyanın hərbi hava qüvvələri məhz bu təchizat arteriyasını şiddətlə bağlamağa çalışırdılar. Təəssüflər olsun ki, 1942-ci ilin oktyabr-noyabr aylarında Xəzər donanmasının Luftwaffe-yə sinə gələrək onunla apardığı döyüşlər Böyük Vətən müharibəsinin tarixində bu gün də az işıqlandırılan şərəfli bir səhifə olaraq qalmaqdadır. Xəzərdə vəziyyətin kəskinləşməsi, iri tonnajlı gəmilərin kapitan və heyətlərindən xüsusi bacarıq, fədakarlıq və novatorluq tələb edirdi. Məhz bu dövrdə müharibənin şiddətindən möhkəmlənmiş və müharibənin sınağından keçmiş ilk qadın kapitan Şövkət Səlimova, Dərya Dadaşov, Mirzağa Xan Məmmədov, Vəli Rəhimov, Fətullah Fətullayev, Əlibala Rəcəbov kimi istedadlı navigatorlar nəsli formalaşır. On minlərlə ton benzinlə yüklənmiş Ağamalı oğlu tankeri 27 oktyabr 1942-ci ildə Həştərxan dəniz reydi zamanı güclü bombardımana məruz qalır. Tanker yanacağı ikinci barjaya süzməyə başlayarkən düşmən bombardımançıları gəmi üzərində peyda olur. Kapitan Rəcəbov burazları qaldıraraq manevr etməyə başlayır. Luftwaffe təyyarələri göyərtə və komandir körpüsünü atəşə tutur, sonra isə gəminin arxa hissəsinə iki bomba atır. Güclü partlayış baş verir. Amma kapitanın ani reaksiyası və mütəşəkkil hərəkətləri sayəsində gəmi ciddi zədə almır. Ancaq bombalardan biri göyərtəyə düşür, nəticədə gəmidəki zenit qurğuları sıradan çıxır, kapitan Rəcəbov özü isə kontuziya alır. Ciddi yara alsa da, kapitan Rəcəbov körpüsündə qalaraq son qüvvəsinə dək gəmini idarə etməyə davam edir. Məcburi manevr nəticəsində tanker saya oturur. Baş vermiş yanğını isə köməyə çatan kater və teplaxodun vasitəsilə söndürmək mümkün olur. İki gün sonra hərbi gəmilərin köməyi ilə Ağamalı oğlu gəmisi saydan çıxarılır və yüklə birlikdə Bautina limanına çatırılır. Gəmi hələ illərlə istismar olunacaq. Onun cəsur kapitanı isə yüksək dövlət təltiflərinə layiq görüləcəkdir. Всего же за навигацию 1942-ci ilin naviqasiyası ərzində Həştərxan limanının reydində Xəzər dəniz gəmiçiliyinin 46 gəmisinə hücum edilmişdi. Onlardan 14-ü məhv edilmişdir. Buna rəğmən Xəzər dəniz gəmiçiliyi 2-ci Dünya müharibəsinin sınaqlarından layiqincə çıxdı. Müharibə şəraiti kadr hazırlığını sürətləndirirdi. Kadrlar müharibədə qələbəni təmin edirdilər. Çoxsaylı təcrübəli kapitanlar və peşəkar üzən heyətlə yanaşı, Kasp Tanker gəmiçiliyinin rəisi Mahmud Rəhimov da müharibə illərində qarşıya qoyulan tapşırıqların layiqincə yerinə yetirilməsinə öz böyük töhfəsini vermişdi. Rəhimov sonrakı 10 il ərzində Xəzər dəniz gəmiçiliyinə rəhbərlik edir. Bu hələ gələcəyin işidir. İndi isə müharibənin acısını görən əsl Bakı dənizçiləri ümumi qələbəni qeyd etmək üçün dənizdən ecazkar görünüşü olan İçəri şəhər qalasındakı evlərin yastı damlarına yığışırdılar. İkinci Dünya Müharibəsi başa çatır. Bakı yenidən dinç həyata qayıdır. Müharibədən sonra Xəzər dənizçilərini dəniz neft yataqlarının mənimsənilməsi kimi yeni parlaq qələbələr gözləyir. Coşqun təbiət hadisəsi üzərində qələbədə dənizçilər yenə də neftçilərlə sıx və zamanın sınadığı qarşılıqlı əlaqədə çalışırlar. Neftçi ilə gəmiçi qardaşdır. Bütün bu müvəffəqiyyətlərimizin, deməli, nailiyyətlərimizin açarı gəmilərdədir, gəmiçilikdədir. 1948-ci ilin noyabrında Elmlər Akademiyasının nümayəndələrindən və səriştəli neftçilərdən ibarət heyət neft daşlarına gəlir. İlk ekspedisiyaya geoloq Ağa Qurban Əliyev rəhbərliyə edirdi. Qələbə yedək gəmisinin kapitanı, təcrübəli dənizçi Əjdər Sadıxov gəmisini neft daşlarına istiqamətləndirir. Geologlar insan ayağı dəyməyən yerdə gəmidən enir. Bu ekspedisiya 2 il davam edəcək geoloji axtarışlara start verir. 1949-cu ilin noyabr ayının 7-sində isə
açıq dənizdə ilk qazma quyusu neft verir. Dala neft. 1949-cu ilin oktyabr ayında dənizdə neft çıxarmanın intensivliyini artırmaq üçün SSR Nazirlər Sovetinin qərarı ilə Xəzər Dəniz Neft Baş İdarəsi yaratdı. Donanmanın tarixi bu tarixdən başlayır. Dənizçi və neftçilərin dənizdə işi Xəzərin gözlənilməz davranışı, onun coşğunluğu və şıltaqlığı sayəsində xeyli çətinləşirdi. Belə bir söz var ki, kim Xəzər dənizi gəmiçiliyində işləyibsə, dünyanın bütün dənizlərində işləyə bilər. Belə olan vəziyyətdə dənizdəki neft yataqlarının mənimsənilməsinə yenə də Xəzər dəniz gəmiçiliyinin gəmiləri, bu dəfə artıq silinmiş gəmiləri köməyə çatır. 49-cu ildə neftdaşları yatağı kəşf olunanda belə bir qərara gəldilər ki, köhnədən silinmiş gəmilər var, aparaq o gəmiləri orada batıraq və o gəmilərin üstündə yaşayış üçün yer düzəldəyik. Gəmilər sonuncu dəfə dənizdə uzaq səfərə yola düşür. Çivanov gəmisi, Zərdüşt, Qubanov, Soyuz Vodnikov, Roza Lüksemburg, Klara Setkin, Galilei gəmiləri 7 gəmdən ibarət bir dəstə neftdaşlarında aparılıb. Sahildən uzaqda, açıq dənizdə Xəzər neftçiləri üçün möhtəşəm və unikal bir şəhərin əsası məhz bu cür qoyulur. Neftdaşlarının salınması zamanı donanmadan silinərək sonradan batırılan gəmilərin arasında təəssüf ki, bir vaxtlar Nobel qardaşlarına məxsus olmuş Zoroaster gəmisi də vardı. Xüsusi olaraq Xəzər dənizində istismar olunmaq üçün inşa edilmiş dünyada ilk tanker açıq dənizdə salınan və o dövrün neftçilərinin olduqca özünə məxsus şəkildə adlandırdığı ilk neft platformasına nəfəs vermək üçün Xəzər dənizinin dibində basdırılmışdı. 7 gəmi adası, Ostrov Semikarablik, o elə ad çox getdi. Dəniz mədənlərində çalışan fəhlələr dənizdə batırılmış gəmilərin kayutalarında yerləşdirilir. Kayut kampaniyada yeməkxana təşkil edilir. Bizdə bir usta vardı. O ən bir şey biz yeməkxanaya girəndə əvvəl ikincini yirdi, sonra birincini. Deyərdi, Mehdi, sən niyə əvvəlcən ikincini yirsən, sonra birincini? Deyir, görmürsən, bu gəmi tərpənir. Əgər birdən dağılıb eləsən, heç olmasa ikincini yemiş olur. Həm ideya, həm də icra baxımından unikal hesab olunan suvaylar üzərində qəsəbə, neftdaşlarında son dərəcə maraqlı və xoş mühit formalaşmışdı. Burada dənizçilər özlərini neftçi, neftçilərsə özlərini dənizçi hesab edirdi. Xəzər dənizçilərinin peşəkar hazırlığı ilə bağlı tələblərin artdığı bir şəraitdə və gəmiçiliyin Xəzərdə 100 illiyi ərəfəsində Bakıda Xəzər dəniz gəmiçiliyi üçün kadr hazırlığını həyata keçirən Ali Tədris müəssisəsi təsis edilir. 1958-ci ildə Bakıda yeni təhsil ocağı açılır. Bu, Odessa Dəniz Donanması Mühəndisləri İnstitutunun Bakı filialı idi. Bu iş o zaman Ələsgər Hacıyevə tapşırılır. Ələsgər Məmməd Hüseynoğlu Hacıyev Odessa Dəniz Donanması Mühəndisləri İnstitutunun Bakı filialına rəhbərliyə edir. İstedadlı pedaqoq və bacarıqlı təşkilatçı ömrünün 26 ilini bu tədris müəssisəsinə həsr edir. Bu müddət ərzində filialda həm Azərbaycanda, həm də onun hüdudlarından kənarda uğur qazanmış 3500-dən çox mütəxəssis hazırlanmışdı. Xəzər dəniz gəmiçiliyinin 160 illik yubileyinin bu parlaq və qeyri-adi insanın 100 illik yubileyi ilə üst-üstə düşməsi də simvolik məna daşıyır. Xəzər dəniz gəmiçiliyi üçün kadr hazırlığı prosesində baş verən ciddi dəyişikliklər yeni mühüm nailiyyətlərin əldə olunmasına zəmin yaradır. 1962-ci ildə Avropanın ən nəhəng bərə keçidi Bakı-Krasnovodsk gəmi bərə yolu istifadəyə verilir. Uzunluğu 306 km olan gəmi bərə keçidində tamamilə yeni gəmilər, Krasnaya Sormova zavodunda inşa edilmiş dizel elektroxodlarından istifadə olunurdu. Sovet Azərbaycanı Flagman gəmi bərəsinin kapitanı, təcrübəli və Xəzərdə böyük hörmətə sahib olan navigator Hacı Murad Pənahov təyin edilir. 61-й год весь был в Нижнем Новгороде. Когда судно строили, тогда представители посылали. У вас очень грамотные люди, опытные люди. Нам с ними было легко решать вопросы, потому что каждый понимал, о чем идет речь. Судно прям вот как будто бы сам строил. Советский Азербайджан.
у моего шефа, у главного строителя, висела над головой фотография парома «Советский Азербайджан». Как он подавал это дело? Человек брал специально отпуск, с женой они ездили и переправлялись на Советском Азербайджане, потому что человеку, ну, он отдыхал. Это для него было счастье. Азербайджан и азербайджанцы были всегда надежными партнерами и никогда не подводили. Böyük nəqliyyat əhəmiyyətinə malik Bakı-Krasnovodsk gəmi bərə keçidi Avropanı Asiya ilə birləşdirirdi. 1966-cı ildə Daşkənddə baş vermiş dağıdıcı zəlzələdən sonra bu keçid dağıntılara məruz qalmış şəhərin bərpasında əsas təchizat marşrutu olmuşdur. Bundan başqa, keçən əsrin 60-cı illərinin ortalarında Xəzər dəniz gəmiçiliyinin gəmiləri yeni istiqamətləri tədqiq edərək Volga-Don kanalı vasitəsilə Qara dənizə, oradansa dünya limanlarına çıxışı təmin etməyə başlayırlar. Keçən əsrin 60 və 70-ci illərində Xəzərdə neftçilər arasında xüsusi populyarlıq qazanan iri tonnajlı kran gəmiləri peyda olur. Bu növ flagman gəmilərindən biri də iki korpuslu, Koroğlu özü yeriyən dəniz nəqliyyat montaj gəmisi idi. Gəminin kranı o vaxtlar olduqca yüksək hesab olunan 250 ton yük götürmə qabiliyyətinə malik idi. Gəmi Krasnaya Sormova zavodunda inşa edilmiş və dənizdə qazma qurğularının, estakadaların və digər mürəkkəb neft çıxarma qurğularının inşası üçün nəzərdə tutulmuşdur. Krasnaya Sormova zavodu ilə yanaşı Xəzər dəniz gəmiçiliyi üçün mürəkkəb və müasir gəmilərin inşası, həm də Xəzər regionunun qabaqcıl gəmi qayırma müəssisələrindən biri olan Həştərxanın Krasnaya Barikada zavodunda aparılırdı. Вся история завода «Красные баррикады». Вехи основные, которые дали возможность заводу там проводить реконструкцию, модернизацию и новых проектов строительства, это было у нас связано в основном с Азербайджаном. Әләғәләрін тарихи шоқтан олып, Чар Русиясы заманнан да бізім яғын әләғамыз олып, Зәрдүш кәмісі кәлінде да о Әштарханнан кетіп кәліпті. Нам всегда было комфортно работать вот с нашими заказчиками из Баку. Достаточно высококвалифицированные ребята приезжали. Интересно работать не с дилетантом, интересно работать со специалистом, который понимает. Мы разговариваем на одном языке. Когда возник вопрос строительства первых отечественных самоподъемных плавучих буровых установок, первая установка так и называлась она Баку. Həm Azərbaycanın, həm Süleyman Vəzirov, həm o iki dənə kran, bu gəmilərin hamısı Həştərxanda birləşdirildi, quraşdırdı, istismara hazırlama işləri Bakıda gördü. Krановый судно Азербайджан, грузоподъемность оно было 2500 тонн. Она до сих пор работает и является основным, главным крановым судном на Каспийском море. Bununla belə, keçən əsrin 70-ci illərinin əvvəllərində həm nəqliyyat, həm də maye yük donanmasının ciddi texniki yenilənməsinə ehtiyac yaranmışdı. Bu missiyanın öhdəsindənsə, başda ümumili lider Heydər Əliyev olmaqla Azərbaycanın yeni rəhbərliyi gəlir. Ümumili lider Heydər Əliyevin rəhbərliyi ilə Xəzər dəniz gəmiçiliyi üçün gəmilərin istehsal coğrafiyası xeyli genişlənir. Gəmilər Avropanın ən yaxşı tərsanələrində sifariş olunur. 1973-cü ildə Hollandiyada 150 metr dərinlikdə yeraltı boru kəmərləri çəkmək imkanına malik Süleyman Vəzirov boru düzən gəmisi inşa edilir. 1978-ci ildə Fransada 200 metrədək dərinlikdə işlər yerinə yetirmək üçün dalğıc kompleksi ilə təchiz edilmiş Əli Əmirov kəşfiyyat gəmisi. 1980-ci illərdə isə Almaniyada yük götürmə qabiliyyəti 2,5 min ton olan kran gəmiləri inşa edilir. Ümumiyyətlə isə 1980-ci ildən 1991-ci ilə qədər olan dövr ərzində Xəzərə 17 kran, 23 nəqliyyat təchizat, 12 sərnişin və 9 yanğın gəmisi, 4 liman yedək gəmisi, yük götürmə qabiliyyəti 18 min ton olan bir özü yükləyən barja, 300 metrədək dərinlikdə işləyə bilən boru düzən gəmi gətirilir. Ümummilli liderin rəhbərliyi altında həyata keçirilən gəmiçiliyin kompleks yenilənməsi işləri nəticəsində Xəzər dəniz gəmiçiliyi gəmilərinin sayına görə dünyada birinci, icra olunan işlərin həcminə görə isə ikinci yeri tutur. Говором чаек, песни прибоя, рассвет пробудит.
Xəzər donanmasının yenilənməsi, ümumili lider Heydər Əliyevin vəzifə yüksəlişi ilə əlaqədar Moskvaya köçməsindən sonra da davam etdirilmişdi. 1969-cu ildən keçən əsrin 80-ci illərinin sonuna qədər onun rəhbərliyi ilə Bakıya 450-yə yaxın müxtəlif təyinatlı gəmilər gətirilmişdi. Heydər Əliyev SSRİ Nazirlər Sovetinin birinci müavini olarkən gəmiçiliyin ittifaq səviyyəsində inkişafı üçün çox işlər görərək, onunla işləməyə müəssər olmuş bütün insanların yaddaşında öz şəxsiyyəti barədə ən parlaq və unudulmaz xatirələr saxlamışdı. И все говорили о том, что дай бы Бог, если бы Гидар Алиевич Алиев стал бы генеральным секретарем, то, конечно, бы все пошло по-другому. Xəzər dəniz gəmiçiliyinin bir əsr yarımdan çox tarixində inkişaf və yüksəliş dövrləri vaxtaşırı sarsıntılı və faciəvi hadisələrlə əvəzlənirdi. Qarabağ münaqişəsinin qanlı səhifələri və 1990-cı ilin qara yanvar hadisələri Xəzər gəmiçiliyi üçün ciddi sınaq olsa da, onun rəşadətini sındırmamış, rəhbər tutduğu uca prinsipləri sarsıtmamışdı. Artıq qoşun Bakıya girib, cinayət törədib, liman bazada olan gəmilər Bakı buxtasına toplamaq qərarına gəldik. Məsləhətləşdik ki, bu hadisələrlə əlaqədar öz etiraz səsimizi qaldıraq dinc vəziyyətdə. Biz iki sıra ilə başladıq dəniz vağzalı istiqamətdə hərəkətə. Etirazımızı səslə bildirirdik də, başqa bizim nə topumuz vardı, nə tüfəngimiz vardı. Möhtəşəm bir aksiya idi. 124 gəmini indiki vəziyyətdə də bu Bakı buxtasında yerləşdirilməsi çox qəliz bir məsələ idi. Sabit Orucov, həmin bu gəmidə biz iclasa yığışdıq. 7 kapitandan ibarət bir şura yarandı. Belə qərara gəldi ki, biz dünyaya sos verək. Yəni, bu aksiyanın möhtəşəmliyini sübut etməkdən ötürü o vaxt ki, SSRİ kimi nəhəng bir dövlətin müdafiə naziri Yazov gəmi kapitan heyətini qəbul etmişdi. Və Allah rəhmət eləsin bizim kapitanlardan Müzəffər Məliyev, Babazadə gəmisinin kapitanı 70-li Müdafiə Naziri Yazovla görüşməyə. Yazov soruşur ki, no što kapitan, bastuyum? O da cavab verir ki, ne bastuyum, a protestuyum. Mən tək bir dək demək olar ki, Yazovla azı bir 10 dəqiqə danışdım. Mən ona dedim ki, ne üçün bu Qarabağ məsələsi qalxanda bu seferatistləri öz rüşeymində gərək boğmaq lazım idi ki, Qalbət. Bu gəlib qalxmayaydı, bu səviyyə qalxmayaydı. O dedi ki, biz əmr yerinə yetiririk. Elə bir dolu yağır, dolu yağır. Heç başa düşə bilmirdik ki, həqiqətən də bunlar güllələyirlər bizi, yoxsa dolu yağır. Bugün çönüb geriyə həmin dövrə qayıtdıqda hesab edirik ki, yəni bütün bunların hamısı boş yerə, əbəs yerə edilməyibdir. Belə ki, hələ Azərbaycan müstəqilliyini bəyan etməzdən əvvəl Xəzər gəmiçiliyi özünü artıq ümumittifaq deyil, milli struktur kimi elan etmişdi ki, bu da informasiya blokadasının sanki aradan götürülməsi demək idi. 1991-ci ildə Azərbaycan suverenlik əldə etdikdən sonra Xəzər dəniz gəmiçiliyi əhəmiyyətli nəqliyyat və enerji layihələrinin həyata keçirilməsində həlledici rol oynamağa başlayır. 1993-cü ildə Heydər Əliyevin Azərbaycan Respublikasının prezidenti seçilməsi və 1994-cü ilin sentyabrında əsrin müqaviləsinin imzalanması Xəzər dənizçiləri üçün yeni üfüqlər açır. 1995-ci ildə Azərbaycan Respublikası Beynəlxalq Dəniz Təşkilatına üzv seçilir. 1996-cı ilin mayında Azərbaycan, Gürcüstan, Türkmənistan və Özbəkistan arasında tranzit yük daşımalar haqqında saziş imzalanır. 1998-ci ilin sentyabrında keçirilmiş tarixi İpək yolunun bərpasına dair beynəlxalq konferans isə Azərbaycan, Gürcüstan, Qazaxıstan, Türkiyə və Ukrayna arasında dənizlə yük daşımalar bazarının formalaşdırılması haqqında sazişin imzalanması ilə yekunlaşır. 1998-99-cu illərdə Azərbaycanın gəmiləri ilə həyata keçirilən dəniz yük daşımalarının həcmi əvvəlki 5 ilin ümumi göstəricilərindən 1,5 dəfə çox olur. Dənizçi peşəsi yenə böyük nüfuz əldə edir. Hər il iyul ayının birinci bazar günü isə dənizçilərin peşə bayramı elan olunur. O zamanlar bir çox ittifaq gəmiçilikləri sadəcə olaraq ləğv olunsa da, ümumili lider Heydər Əliyev Xəzər dəniz gəmiçiliyini nəinki qoruyub saxlaya bilmiş, həm də sonrakı 10 illiklərdə gəmiçiliyin prinsipial olaraq yeni səviyyədə inkişaf etdirilməsi üçün zəmin yaratmağa nail olmuşdu.
Keyfiyyətcə yeni səviyyədə yüksək ixtisaslı dənizçi kadrların hazırlanması müstəqil Azərbaycan gəmiçiliyinin prioritet vəzifələrindən biri olub. 15 iyul 1996-cı ildə ümumili lider Heydər Əliyevin təşəbbüsü ilə Azərbaycan Dövlət Dəniz Akademiyası yaradılır. Bugün ölkənin dənizçi kadrlarını yetişdirən bu tədris ocağında 3 fakültə və 8 kafedrə fəaliyyət göstərir. Ən populyar və ehtiyac duyulan 6 dəniz ixtisası üzrə Azərbaycandan, Türkiyədən, Gürcüstan, Rusiya və Qazaxıstandan 1300 oğlan və qız burada təhsil alır. Gələcək dənizçilərin tədris proqramına ciddi nəzəri hazırlıq kursu, praktiki məşğələlər, o cümlədən ən yeni trenajor və simulyatorlarla məşğələlər, eləcə də yelkənli gəmlərin idarə olunması, üzmə və sularda xilas etmə bacarıqlarının formalaşdırılması üzrə təlimlər daxildir. Azərbaycan Dövlət Dəniz Akademiyasının diplomları dünyanın 170 ölkəsində tanınır. Onun məzunları isə bugün Azərbaycanın hüdudlarından kənarda da liman və gəmlərdə çalışırlar. Akademiyanın tərkibində Beynəlxalq Dəniz Təşkilatlarının tələblərinə uyğun olaraq dənizdə işləyən mütəxəssislərin hazırlıq və sertifikatlaşdırılmasını həyata keçirən təlim-tədris mərkəzi fəaliyyət göstərir. Mərkəzin fəaliyyətinin əsas məqsədi dənizçilərin ixtisasının artırılması, eləcə də dünya təcrübəsinin son nailiyyətlərinin tətbiqindən ibarətdir. Mərkəz Azərbaycan Dövlət Dəniz Administrasiyası və Amerika Gəmiçilik Bürosu tərəfindən akkreditasiya olunub. Azərbaycan Respublikası Prezidentinin 22 oktyabr 2013-cü il tarixli sərəncamına əsasən Azərbaycan Dövlət Xəzər Dəniz Gəmiçiliyi ilə Xəzər Dəniz Neft Donanması birləşdirilir. Hər iki donanmanın ciddi struktur islahatları nəticəsində Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi qapalı səhmdar cəmiyyəti yaradılır. Qısa müddətdən sonra 2014-cü ildən başlayaraq gəmiçiliyin gəmiləri yenidən dünya sularına, bu dəfə artıq milli bayraq altında çıxmağa başlayır. Bugün Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi tərəfindən Qara, Azov və Aralıq dənizlərində 13 ədəd gəmi istismar olunur. Gəmilərin dünya sularında fəaliyyətinə nəzarəti, şirkətin baş ofisi, eləcə də gəmiçiliyin Türkiyədə təsis edilmiş törəmə müəssisələri həyata keçirir. Azərbaycanda müstəqillik illərində ölkədə gəmi təmiri və gəmi tikintisi üzrə potensialın artırılması istiqamətində bir sıra ciddi addımlar atılıb. Belə ki, 20 sentyabr 2013-cü ildə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin iştirakı ilə Xəzər regionunda ən böyük müəssisələrdən biri olan Bakı Gəmi Qayırma Zavodu istifadəyə verilib. Bakı Gəmi Qayırma Zavodu Xəzər Dənizi hövzəsində ən böyük, ən müasir və böyük texniki imkanlara malik olan yeganə zavoddur. İldə 25 min ton gəmi gövdəsi istehsal eləməyə imkan verir. Müstəqil Azərbaycanın gəmi tikintisinin flaqmanı Bakı Gəmi Qayırma Zavodunda inşa edilmiş Xəzərdə ən nəhənglərdən olan Xankəndi xidmət gəmisi olur. 6 sentyabr 2017-ci ildə suya buraxılan gəminin uzunluğu 155 metr, eni 32 metr, çəkisi 17,6 min tondur. Gəmi dənizdə suyun dərinliklərində müxtəlif sualtı tikinti, quraşdırma, yük qaldırma, bundan əlavə dərin sularda mürəkkəb dalğıc əməliyyatları aparmaq üçün bütün zəruri infrastruktura malikdir. Göyərtəsində 155 nəfərin çalışdığı gəminin inşası 378 milyon Amerika dollarına başa gəlir. Bunun ən böyük texniki xüsusiyyəti ondadır ki, bu suyun altında işləyir. Dünyada ona yaxın belə bir gəmi var. Onun ən sonuncusu, müasiri bizdədir. Burada inşa olunur. Şahdan iki layihənin həyata keçirilməsində bu gəmisiz təsəvvür etmək mümkün deyil. Bugünkü gündə belə bir səbəb yoxdur, bir çatışmamazlıq yoxdur ki, bir hansı bir gəmi tikə bilməyək. Xankəndi gəmisinin istifadəyə verilməsi doğrudan da tarixi hadisədir. Şadam ki, Azərbaycanda, Bakıda bu nəhəng gəmi inşa edilib və bu gəminin tikintisi istifadəyə verilməsi eyni zamanda onu göstərir ki, vaxtı ilə gəmi qayırma zavodunun tikintisi haqqında verilmiş qərar düzgün qərarı. O vaxt bu qərarı verərkən və bu zavodun tikintisinə böyük sərmayə ayırarkən məhz bu məqsədi biz güdürdük ki, Azərbaycan
istənilən növ gəmini inşa edə bilsin. Son illər ərzində Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi tərəfindən 20 yeni gəmi istismara verilib. Xaricdə inşa edilmiş üzən vasitələrlə yanaşı, hazırda Bakı Gəmi Qayırma Zavodunda 4 iri tonnajlı gəmi, dəmir yolu vaqonlarının, təkərli texnikanın və sərnişinlərin daşınması üçün nəzərdə tutulan yeni nəsil RoPax tipli 2 ədəd bərə gəmi və yük götürmə qabiliyyəti 8000 tona qədər olan 2 ədəd tanker inşa edilməkdədir. Yerli gəmi qayırma sahəsinin son nailiyyətləri sırasında Üfüq, Zəfər, Turan sürətli sərnişin gəmilərinin, Sokar 1 idman yedək gəmisinin, eləcə də Xankəndi unikal çoxfunksiyalı gəminin istifadəyə verilməsi daxil. Gəmiçiliyin tərkibində fəaliyyət göstərən Bibi Heybət və Zığ gəmi təmiri və tikintisi zavodları da donanmanın yenilənməsində mühüm rol oynayır. Əsası 19-cu əsrin sonlarında Əl-Abbas Dadaşovun quru doku tərəfindən qoyulmuş ənənələri davam etdirən bu zavodlar bugün ən yeni texnika ilə təchiz edilmiş və həm gəmiçiliyin özünə, həm də digər strukturlara məxsus olan gəmilərin təmirini, eləcə də kiçik su tutumlu gəmilərin inşasını beynəlxalq standartlara uyğun həyata keçirirlər. Bugün Azərbaycan Xəzər Dəniz Gəmiçiliyinin tərkibinə 15 tipdən artıq 250-dən çox gəmi daxildir ki, bunlardan 52-si dəniz nəqliyyat donanmasının, digərləri isə Xəzər Dəniz Neft Donanmasının tərkibində istismar olunur. Dəniz Nəqliyyat Donanması, gəmiçiliyin struktur bölməsi olaraq geniş çeşiddə yük və sərnişin daşıma xidmətləri göstərir. Neft donanmasına gəldikdə isə onun funksiyalarına dənizdə neft və qaz hasilatı proseslərinə müxtəlif geniş profilli xidmətlərin göstərilməsi daxildir. Neft donanmasının geniş fəaliyyət dairəsinə dəniz özüllərinin, estakadaların tikintisi, geoloji kəşfiyyat işlərinin yerinə yetirilməsi, dənizdə neft və qaz borularının çəkilməsi, onların təmiri, yanğın təhlükəsizliyi tədbirlərinin həyata keçirilməsi, eləcə də neftçilərin platformalara çatdırılması daxildir. Gəmiçiliyin inkişafı ilə eyni vaxtda liman infrastrukturunun da keyfiyyət baxımından yenilənməsi təmin edilir. Xəzərdə ən böyük Bakı Beynəlxalq Dəniz Ticarət Limanının inşası və onun ərazisində azad ticarət zonasının yaradılması Azərbaycanın regional nəqliyyat və logistika mərkəzinə çevrilməsində daha bir mühüm addım olub. Son illərdə reallaşdırılmış 20 qiyaslı infrastruktur layihələri, xüsusilə də Bakı-Tbilisi-Qars dəmir yolunun açılışı, Xəzər dənizi vasitəsilə yük və sərnişin axınının xeyli artmasına səbəb olacaq ki, bu da öz növbəsində Azərbaycan Xəzər dəniz gəmiçiliyinin donanmasının daim yenilənməsi və təkmilləşdirilməsi zərurətini önə çəkir. Məqsəd isə şərq və qərbin nəqliyyat sistemlərini vahid sistemdə birləşdirmək və malların Çindən Avropaya nəql edilməsi müddətlərini əhəmiyyətli dərəcədə azaltmaqdır. Avropa-Asiya nəqliyyat dəhlizində əlaqələndirici həlqə rolunu oynayan Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi, Xəzərdə həyata keçirilən neft-qaz hasilatı sektoruna xidmətlərin göstərilməsi ilə yanaşı, Transxəzər nəqliyyat marşrutu ilə hərəkət edən yük və sərnişinlərin fasiləsiz daşınmasını təmin etmək missiyasını yerinə yetirir. 2014-cü ildə təsis edilmiş Transxəzər beynəlxalq nəqliyyat marşrutu Qazaxıstan-Çin sərhədlərindən başlayır və Xəzər dənizindən Azərbaycan, Gürcüstan, Türkiyə ərazisindən keçərək Avropaya qədər uzanır. Bütün bunlar sözsüz ki, Xəzərdə yeganə bərə operatoru olan Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi qarşısında yeni vəzifələr qoyur. Sanki Azərbaycan Xəzər Dəniz Gəmiçiliyinin 160 illiyi yubileyinə təsadüf edən mühüm tarixi hadisələrdən biri 12 avqust 2018-ci ildə Azərbaycan, İran, Qazaxıstan, Rusiya və Türkmənistan liderlərinin Xəzər dənizinin hüquqi statusu barədə konvensiyanın imzalanması oldu. Xəzərin dəniz olaraq statusunu təsdiqləyən konvensiya 5 Xəzəryanı dövlətlər arasında uzunmüddətli və məhsuldar əməkdaşlığın həyata keçirilməsi üçün yaxşı zəmin yaratmış və regionda ən böyük və qocaman müəssisələrdən biri olan Azərbaycan Xəzər Dəniz Gəmiçiliyinin tarixində yeni səhifə açmışdır. Milli gəmi qayırmanın flagmanı olan Xankəndi gəmisi, yaşı 5000 il olan gəmiçilik tariximizin layiqli davamçısıdır. Azərbaycan Xəzər Dəniz Gəmiçiliyinin 160-cı il dönümü isə bu tarixin şərəfli səhifələrindən biridir. Onun gələcəyi də keçmişi kimi parlaq və ümidvericidir.